Hər vaxtınız xeyir olsun izləyicilər. Az sonra Bahar Kuboku turniri başlayır. Daha doğrusu desək, turnir artıq mövcuddur. Sadəcə olaraq həll edici oyunlardan biridir. Bakun 18 komandası qırmızı geyimdə çıxış edəcək və rəqibi isə Junior Kids komandası olacaq. Uşaq futbolunun böyük bir layihəsidir Bahar Kuboku və indi maraqlı qarşılaşma olacaq. Heyətləri sizə təqdim edirəm. Junior komandasında qapıda Nicat Hacızadə, 2 Qasım Məmmədov, 4 Murad Məmmədli, 5 Həsən Məmmədli, 8 Riyad Bakerov, 9 Hüseyin İskəndərli, 10 Abdullah Abdullayev, 7 Ümid Rəhimli, 15 nömrəli oyunçu Xəzər Məmmədov, 23 Həşim Rəhimli, 3 Atilla Qələndərli və 19 nömrəli Cavid Alnağıyevdir. Daha bir oyunçular da var. Burada 21 nömrə Raul Yusifov, 18 Əlirza Əmrahov və komandanın baş məşqçisi Məhəmməd Sadıqovdur. Namiq İskəndarovla birgə. Onlar da həm həvəskar futbolda, həm də profesional futbolda atsan qoymuş məşqçilərdir, oyunçulardır. Hətta belə desək, kifayət qədər tanınan simalardır. Rəqib isə Baku Juniors komandasıdır. Üzrəm. Bakı 0-18 komandasıdır və komandan baş məşqçi Cəfər Hüseynovdur. Qara geyimdə çıxış edir burada Junior Kids komandası və qırmızı geyimdə isə Bakı 0-18. Bəli, Bakı 0-18 komandasını heyətini sizə təqdim edək. Qapıda Qurban, 8 nömrəli oyuncu komandan kapitan Nicatdır, 77 Toğrul, 25 Əli, 19 Sadiq, 5 Azad, 20 Məhəmməddir. Ehtiyatda Səhdar var, digər qapçı 13 İbrahim, 88 Nihat, 58 Raul, 6 Həmdəm, 90 Dəniz, 14 Emil, 20 Fəhruz, 2 Süleyman və 68 digər Emilatlı oyunçudur. Açıq-aşkar 50 oyun. Bu da hakim də. İfarəferi dərəcəli hakim oyunu idarə edir. Bu oyunun məsuliyyətindən sizə danışaq. Əgər aldığımız məlumata görə Baku 0-18 komandası məğlub olsa, bir üst tura çıxma şansı tamamilə itir. Dairəvi sistem üzrə keçirilir turnir. Xal yığdı hesabına, belə desək. Amma Junior Kids-in isə hələ bir oyunda ehtiyatda var ki, növbəti mərhələyə yüksələ bilsin. İndi görək, zərbə olacaq mı? Geriyə doğru oynayırlar. Qalkiperlə oynamaq olar. Amma fərqli qərar verir burada. Yan xəttən topu ötürülür, müdafiəçilər uzaqlaşdırmaq çalışır. Dinicat, zərbə və müdafiəçilər qarşıladı, uzaqlaşdırmaq lazımdır. Yüzükdülər az qalsın epizodda. Bakerov idi səhv etməsə. Topu ən son onun əyağından çıxdı. Bakerov. Daha bir out. Bakun 0-18 komandasında. Zərbə olacaqmı? Yox. 17 nömrəli oyunçu idi. Topu son hücum əmləsəyədən və kün zərbəsi qazandırdı. Komandasında, Bakun 18 komandasında indi müdafiəçilər uzaqlaşdırmağa çalışır və az qalsın tora daxil olacaqdır top. Üçüncüdən zərbə. Qalkiper komandasını qoldan xilas edə bildi. Daha bir zərbə və yenə üst-üstə top ateşinə tutmuşdu Bakun 18 komandasının oyunçuları. Nicat Hacızadə əl oynadı epizodda. İndi hücum həmləsi görək olacaqmı, yoxsa top etkisi olacaq, indi əks hücuma çıxa bilər. Nicat Azadə top oyuna daxil edəcək. Məndi yan xəttən top oyuna daxil edir oyunçular. Pressing var. Amma hələ ki, nəticə vermir. Burada topu nəhayət qazana bildilər. İndi zərbə olacaqmı? Ötürmə, ara ötürməsinin qarşısını aldılar. Təkrar ötürmə, ünvana çatdı top. Zərbə olacaqmı? Ötürmə, boş zonaya və qol! Hesab açıldı. Əli Rıza Əmrahov idi, səhv etmirəmsə. Bəli, Əli Rıza Əmrahov idi. Qolun müəllifi. Junior Kids 1, Baku 0-8 komandası 0. Məhməd indi topu mərkəzdən yenidən oyuna daxil edir. Erkən qola
Nail oldular. İndi pressing yine öz faydasını verəcək mi? Yox. Rəki Baku komandası topla oynayan tərəfdir. Uzaqlaşdırdılar bir qədər. Hücuma çıxmaq olardı ama müdafiədə əl oynadı oyunçu. Hələ də top ondadır. Nicatdan top meydançanı tərk edir. Out Junior komandası. Burada doğru yandan silkələdi top. Kifayət qədər templi bir oyun gedir və topu qazandılar. Yenidən zərb olacaq mı? Köbü doyu, qapı boş qalır və qol! Zədə baxımına baxmayaraq yenə də topu tora göndərə bildi. Hesabı 2-0 olur. Xəzər Məmmədzadə idi, səhv etmirəmsə. Qolun müəllifi indi Nicat topladı. 2-0 hesablı üstünlüyü var Junior Kitsin. Əla Sirlı rəqibinə qapçıla yüzbəyüz qalır, aşırmaq istədi, alınmadı. Burada Qurbanov əl oynayır. Müdafiədə. Kip futbol göstərir Bakın 18, amma bəzi ara ötürmələrini buraxırlar. Nicat Hacızadə topu oyuna daxil etdi. Yan xəttdən topu oyuna Bakın 18 komandasının oyunçuları. Daxil etdi indi Xəzər. Xəzər sıyrıldı rəqibindən. Zərbi olacaq mı? Aşırmaq istədi bilməyəsi sağa, amma bir qədər çox aşırdı. İndi əvəz edilir Xəzər Məmmədzadə. Amma yox, deyəsən zədəsi ciddi olmadı bu oyunçunun və meydanda qalır. Bisiklet ötürmələrdə arxa zonada top itkisi baha başa gələ bilər və Nicat. Nicat Hacızadə yaxın məsafədən qüvvətli zərbənin qarşısını ola bildik. Artıq müdafiənin səhvindən qol buraxılmalı idi o epizodda. Buna baxmayaraq buraxmadı. İndi əksim şansı ola bilər, boş zonaya ötürülüb. Amma dəqiq ötürülmə olsa təhlükə ola bilərdi. Bəlkə də hesab 3-0 ola bilərdi. Bakirov artıq o zonaya qaçmışdı, boş idi. Həm hesabda öndədilər, həm də əksücum taktikasıyla oynayır, belə görükür. Burada Junior Kitskan ondasının oyunçuları. Bakirov. Toxunuş vardı Məhmətdən Hakim. Dağım işarəsini verir. Pressing öz faydasını verdi ama sadəcə top meydançadan çıxdı. Burada Nicat Hacızadə top oyuna daxil edir. Bax, indi nəticə nə olacaq? Hücum həmləsi yarıda qalır. İndi, amma yenidən davam etdirmək olar. Çatacaq bu topa. Zərbə indirmək lazım idi ama çatmadı. Qurbanov vaxtında irəli çıxmışdı. Qapı boş qalır və çöldə. Artıq çöldə əllə oyun bu. Birbaşa sarı, hətta qırmızı vərəq ola bilərdi. Hakim bağışladı deyəsən onu. Hakim bağışladı deyəsən onu. İkinci sarısı səhv etmirəmsə olmalıdır. Və qırmızı vərəqə. Qırmızı vərəqə Qurbanov. Qalkipersiz qaldı Bakın 18. Ehtiyatda səhətlər var. Məhz qapıya o keçir, Səttar. İki sıfırlıq hesab hələ ki davam edir. Bahar kubokunda artıb. Baharın, belə deyək, havası bəzən hiss edirik, bəzən isə hələ ki hiss edə bilmirik. Bəzən çox soyuq hava olur, bəzən isə günəşli və əsil, belə deyək, futbol havası olur. Lakin az qalıb. Artıq mart ayıdır və Bahar Kuboku ilə oyunçular həz almağa davam edir. İdmanın da hər növ idmanın öz gözəlliyi olduğu kimi də təbii ki, fəsillərimizin də öz gözəlliyi var. İndi cərimə zərbəsinə qayıdırıq oyuna. Hakim burada qapçının seçilmə formasını giyinməsini istəyir, tələb edir, təbii idi.
Görəcəyik cərimə zərbəsini yerinə yetirmək olar. Ev tapşırığı kimi oynanıldı. Ötürmə qeyri dəqiq çatacaq mı müdafiəçi topa? Yox, yox, yox. Bakın 18 dərhal autu yerinə yetirməli. Nicat. Toxunuş var və daha bir out. Müdafiəçilər uzaqlaşdırmağa çalışır. Nicatın qarşısında qalır top, amma zərbə. İstədi kimi alınmadı. Nicat Hacızadə topu oyuna daxil etdi. Boşluğa bax, boşluğa bax müdafiədə. Zərbə indirmək olar və müdafiəçi kapitan kimi kapitan. Nicat topa son toxunan o oldu və qoldan xilas edən demək olar ki, oldu. Çox yaxşı çıxırlar əks hücuma. Junior Kids komandasının oyunçuları və indi top meydanda qalacaq mı yoxsa? Bəli, meydanda qalır, hətta hücum həmləsi davam edir. Türmədə burada səhvə yol verirlər. İndi əks hücum şansı Bakın 18 komandası üçün ola bilər. Toxunuş var və Bakın 18, bəli, hakim də eyni fikirdədir. Bakın 18 komandası autu yerinə yetirəcək. Daha bir out yoxsa? Sərbəst zərbə. Komandanın kapitanı zərbəni yerinə yetirəcək. Toğrul və top qapıdan bir xeyli aralı keçdi dəfə. Hacızadə top oyuna daxil edir. Davam işarəsini verir hakim. Sağcına top boşluq var idi o zonaya. Ötürmə vaxtında verilmədi ama top yenə də qalır Baku Juniorsa. Qalki bir səhtar. Yumuşalmışdı artıq zərbə və dəf etməyə çətinlik çəkmədi. Yan xəttən top oyuna daxil edir Junior Kids komandasının oyunçuları. İkinci zərbə. Sanki meydanda tək mübarizə aparır Bakın 18-in kapitanı. Müdafiə zonasında demək olar ki, hər topa tək toxunur ucaboy müdafiəçi. Top meydanda qalır. Və itki var. İndi əks hücum şansı Bakın 18 komandası üçün. Amma sadəcə az idilər. Topu qazana bildi yenidən Junior Kids. 2-yə 1 ötürmə və qol! 3 oldu. 3. Junior Kids 3. Baku 0-0-8 komandası isə 0. Həşim Rəhimlidir qolun müəllifi. Dəstək olur bu da komanda yollaşları öz əsas heyətdə olan oyunçularına. Bu da çox xoşa gələndir. Baxmayaraq ki, hesab 3-0-dır. Hələ də ümidlərini itirmirlər. Təbii ki, oyun hələ təzə başlayıb və hər şey ola bilər. Toğrul geriyə doğru oynayır. İmran Qurban heyətə qayıdıb. Görünür komandanın əsas qalkiperidir və indi burada top itkisi. Nicat topu qazandı. Dərhal Sadiq istiqamətinə ötürür. Sadiq, Sadiq və Nicat əla çıxdı bu topa. Komandasını qoldan xilas etdi Hacızadə. Yerdə qalıb. Hakim görmür bunu və hakim bu epizodu görməmişdi. Hacızadə zədəsi ilə orada mübarizə aparırdı amma hakim buna fikir vermədi. Yayındı burada fikirlər. İndi hesab 4-0 ola bilər və Tator yandan sirkəliyir. Açıq orada qapçının əlinə yenə çöldə dəymişdi. Sanki Burak Kursan elə göründü. Topu qazandılar. İndi zərbə olacaqmı? Müdafiəsi Nicat imkan vermədi burada. Az öncəki epizodda Atilla Qaləndərli qapçı ilə üzbəyüz qalmışdı və onun fərqlənməsinə imkan vermədi burada Nicat. Yenidən out Baku 0-0-8 komandasında. Atilla topu irəli doğru ötürür. Gecikdi, amma ötürmə yenidə verə bildi burada. Toğrul riskə getməyərək topu meydandan çıxarır. Hesabda hələ ki, dəyişiklik yoxdur. Baku Junior Kids 3,
Baku 0-8-0. Atilla Qələndərli top meydanda saxlaya biləcəyimi? Top meydançan tərk edir və out Baku komandasını. İndən topu qazanmaq olar, qazandılar. İndi türmə etmək lazımdır orada. Artıq çoxalmışdı müdafiəçiləri Baku 08 komandasının. Və öz bəhrəsini az qala verəcəkdi. Qələndərli. Komandolaş götürür yenidən Qələndərli. Sıyrılır rəqibindən ötürməsi. Zərbə olacaqmı? Top qapıdan aralı keçir. Ümid idi zərbənin müəllifi. Ümid Rəhimli. Çabı da oynamışdı Atilla Qələndərliyə qarşı. Burada rəqib komandanın oyunçuları. Zərif etməmsə Sadiq idi bu. 19 nömrəli oyunçu. Atilla Qələndərli. Ümit çatacağımı. Top uzaqlaşdırır. Hətta Sadiqin qarşısına demək olar gəlib. Meydanda saxlasa təhlükə ola bilər. Sıyrıldı burada. Bir zərbə indirəcəkmi? Yox. Qələndərli. Vaxtında toxundu topa. Sadiq ilə Atilla Qələndərli orada mübahisə etdilər az öncəki epizoda görə və hakim dərhal o zonu yaşayaraq vəziyyəti sabitləşdirir. Oyunu davam etdirmək olar. Hər iki tərəfə xəbərdarlıq verdi. Oyunun baş hakimi. Ümid indi topladı. Qapçı ilə üzbəyüz qalıb. Ümid sıyrılmağa çalışdı. Çox atdı burada önünə və 20 nömrəli oyunçu tutub meydandan çıxarır və out Baku Juniorsun. Müslüm Junior kitsin. Qalıb bir qədər uzaqlaşdırır topu. Daha bir out. Sadiq yan xəttən topu oynaqlıq. Bu dəfə Junior Kids komandası out-u yerinə yetirəcək. Nicat. Atilla Qələndərli. Bunlar yaxşı alınmadı ama az qalsın topu qazanacaqdı burada. İki oyuncunun arasından ötürə bildi Nicat. Zərbə və gol! Toplardan birinin əvəzini çıxa bildi ama Nicata təşəkkür borçludur burada. 20 nömrəli oyuncu. Səhv etmirəmsə. Firuz idi bu, səhv etmirəmsə elə deyilir ama iştirak ərzəsində Məhəmməd kimi qeyd olunub. Bakın 18 komandasının oyuncusu. Baku 0-8 hesabda Junior Kids oyunda 3-1 hesabı ilə geridədir. Nicat uzaqlaşdıra bildi, meydandan çıxardı riskə getməyərək oyuncu və out Baku 0-8 komandası. Nicat. Ümit topladı. Saxlayırdı. Bəli, Nicat onu saxlayırdı və köbud oyun kimi qeydə alındı. Ümid Rəhimliyə qarşı köbud oynamışlar. Junior Kids yan xəttən topu oynaq edir. Əlrıza topu itirdi. Nicat ondan topu oğurlaya bildi. Sadiq topladı indi. Sadiq sol cinatda Firuz istiqamətini ötürür. Zərbi olacaqmı? Zərbi imkan vermədilər. Məhəmməd idi. Bəli, Məhəmməddir bu oyuncu səhv etmirəmsə. Baku 0-8 komandasında. Və indi əks üçün şans ola bilər. 3-1 yaxaladılar. Gecikdi, gecikdi və ötürmədə səhvə yol verdim. Baxmayaraq topu qazanacaqdı az qalsın. Əks üçün şansı Baku 0-8 komandası üçün ola bilər və müdafiəçi son anda topa toxundu. Səhv etmirəmsə Xəzər Məhəmmədzadə idi topu meydandan çıxaran oyunçu. İndi
Hücumlarını devam etdirir Junior Kids komandasının oyuncuları. Zərbə olacaq mı? Burada Qurban komandasını qoldan xilas edir. Yan xəttən topaya daxil edir Junior Kids komandasının oyuncuları. Uzaqdan yoxluyor. Qurban qaytardı. Təkrar epizod. Bakerov idi fərqlənən. Hesab 4-1 olur. Xəzərin zərbəsindən sonra Qurban ilk zərbəni dəf etsə də burada Bakerov təkrar toxunuşla, incə toxunuşla topu elə Qurbanın üzərinə aşıraraq fərqi yenidən 3 topa yüksəldir. Riyad Bakerov idi fərqlənən. Yenidən Riyad Bakerov. Sıyrıldı ki oyuncu arasından. Nicat tuturdu onu. Hakim görmədi bu epizodu yenə. Və indi qapıçıya qarşı faul kimi dəyərləndirir. Out Junior Kitson. Cavid Alınağıyev toplaydı indi. Top dikisi var ama top yenə də qalır. Əli Rızada. Cavid. Yenidən Nicat. Topu uğurlayır. Yenidən müdafiə zonası qarşılayır. İndi 3-1 yaxaladılar. Əli Rıza, Əli Rıza ötürmə. Burada Bakerov. Topu həm qapçının, həm qapının üzərindən aşırdı və top tora daxil olmuş. 4-1-lik üstünlüyü davam edir Junior Kitson. Toğrul. Davam işarəsi verir hakim. Rıza. Rəsulov topu istəyir sağ cinahda. Bakerov. Bakerov. Rıza. Rıza və müdafiəçilərdən top qayıdır ama əksuma çıxa bilmədilər. Burada Junior Kitson oyunçuları her şeye nəzarət edirlər. Nicat Axunzadə, Hacızadə özür istəyirəm. Yenidən Hacızadə. Və yan xəttən topu oyuna daxil edir Junior Kids komandasının oyunçuları. Əlrıza İmraxov. Toğrulla mübarizədədir. Komanda ilaşıqla ötürür. Cavid. Topu üzərində saxlaya bildilər. Ara ötürməsi əla aldı Rəsulov istiqamətində. Bakirov ötürsə qol ola bilər və ötürmə heç də yaxşı alınmadı. Raul Yusifov idi səhv etmirəmsə. Bakirov topu qazanır, dərhal irəli doğru ötürmə, amma az qalsın. Baxın 18 komandasının oyunçuları topu hələ keçirəcəkdi. Mümkün olmadı və toxunuş var. Hakim faulları dəyərləndirir. Riyad Bakerov idi. Köpüdə oynayan oyuncu. Məhəmməd sağ cinahda oynayır. Toğrul. Qarşısında bir müdafiəçi var. Və o da topa toxuna bildi. Daha bir out. Bu dəfə Junior Kids komandası topla oynayan tərəfdir. Bakerov sıyrıldı rəqibindən. Bakerov, Bakerov və Qurban qaytardı. Qaydan top. Əli Rıza az qalsın. Əli Rıza İmraxov fərqlənəcəkdi. İndi Toğrul topa çatsa təhlükə olacaqmı? Yox, müdafiəçilər burada yaxşı oynayır. Sən Məmmədli idi müdafiə zonasında komandasına vaxtında köməkdən oyuncu. Yenidən Həsən, Əli Rıza topladı. Geri doğru oynamaq məcburiyyətində qalır Dəniz. Burada sol cinahda ötürür. Toğrul. Məmməddən aldı ötürməni. Toğrul topladı. Toğrul zərbə indirməyə hazırlaşır və Əli Rıza İmraxov topa toxunan oyuncu.
üçüncüdən zərbə. Başla zərbə olacaqmı? Yox. İndi Həsən Məhmədli, Həsən hələ də topladı qarşısında. Məhəmməd var. Cinahı dəyişməyə çalışır. Topu itirdi. Pressing öz faydasını verdi. Baxın 18 komandasında Toğrul hələ də topladı. Top meydanda qalır. Davam etdirmək olar. Və... Topu heç kəsə toxunmadı. Nicat Hacızadə top oynaqlı edir. Cavid. Həsən. Xətəl Rıza boşu idi, amma onu ötürmə ünvanlana bilmədi indi. Toğrul topladı. Toğrul iti bucaq altında ötürmə və burada da heç kəs yox idi və ilk hissə başa çatır. İlk hissənin nəticəsi Junior Kids 4, Baku 0-0-8-1. İkinci hissədə yenidən görüşənədir. İkinci hissədə yenidən hər birinizi salamlayırıq. İlk hissənin nəticəsini xatırladaq. Junior Kids 4. Baku 0-0-8 komandası isə 1. 3 top fərqlə üstündür ikisədən sonra. Namik İskəndarovla Sadiq Eyvazlının Junior Kids komandası və məğlub durumdadır Cəfər Hüseynovun komandası Baku 0-0-8. Baxaq, ikinci isə də hansı nəticə qeyd olunacaq? Playoff şansının təmin edə biləcəkmi Junior Kids, yoxsa hələ digər oyunu oynamaq məcburiyyətində mi qalacaq? Xatladım ki, Baku 0-8 komandası əgər bu oyunda məğlub olsa, playoff şanslarını tamamilə itirəcək aldığımız son məlumatlara görə və bu oyunda qələbə olar üçün hava və su kimi lazım. İkincisi başlayır hər iki tərəfə. Uğurlar arzu edirik. Xatladım edeyim, qırmızı gemdə çıxış edir Baku 0-8 və göylü qaralı gemdə isə çıxış edir Junior Kids komandası və indi Xəzər topladı. Mərkəzdən ötürmə etmək olardı. Özü irəliyir. Zərbəsi qapıdan aralı keçdi burada Xəzərin. Amma alqışlandı. Məmmədzadə idi zərbənin müəllifi. Xəzər Məmmədzadə. Nicat topladı. Bu qazanmaq mümkün olacaq mı? Bakarov bir qədər geriyə çəkilib. İndi hücum həmləsi, zərbə uzaqdan təhlükəli idi. Çox təhlükəli idi. Hücum zərbəsini yerinə yetirirlər burada. Qasım Məmmədovun zərbəsi çox təhlükəli alınmışdı. Amma toxunuş var idi, bəlkə də müdafiəçilərin ayağına top dəyməsəydi, top artıq çərçivəyə daxil olacaqdı. Qasım. Daha bir out və yan xəttdən Junior Kids komandası topu oynaq edir. Nicat Hacızadə. Səhv eləmək olmaz, orada pressing var idi onsuz da. Rəqibdən və uzaqdan Toğrul az qalsın qapının uzaq küncünü dəqiq nişan alacaqdı. 77 nömrəli oyuncu. Qasım. Xəzər istiqamətini ötürmə bir qədər geri indi. Oynamaq məcburiyyətində qalırlar. Və ötürmədə səhv, Nicat, zərbə və top qapıdan aralı keçir. Az qalsın kapitan fərqlənəcəkdir. Baku 0-8 komandasının kapitanı Bakarov. Top ikisi var. Yenidən topu qazandı. Nicat zərbə indirəcəkmi? Müdafiəçilər qarşılayır. Təkrar epizod olacaqmı? Yenə müdafiəçilərdən çıxdı səhv etmirəmsə. Hakimin qərarını gözləyirik. Qapıdan zərbə. Qapıçı topu oynadı xitməli. Bakarov istiqaq etməyi top meydandan çıxarır. Arda-arda səhvlər var burada Junior Kids'in müdafiə xəttində. Bu cəzasını alacaq belə geçsə. Və Xəzər sıyrıldı rəqibindən. Qapçı ilə üzbəyiz qalır. Xəzər qapçı da keçdi. Zərbə indirəcəkmi? Yox. Sadiq Xəzər Məmməzədən qarşını kəsə bildi burada. İndi ikincidən zərbə yerinə yetirildi. Məqamədi yerinə.
Yan xəttdən Baku 08 komandası top oyuna daxil edəcək. Zərbə bucağını itirmişdilər artıq burada oyunçular. İndi əksum şansı ola bilər. Bəli. Baku 08 komandasının Məhəmmədin ötürməsindən sonra geridəyik oyun və top meydançanın tərk edir. Qasım topladı. Top ikisi var, indi Toğrul. Sıyrıldı rəqiblərlə, amma topu meydanda saxladı mı? Saxladı bə. Qurbandan ötürməz. Geridəki qapı boş qalmışdı. Yaxşı ki, topu ram edə bilmədi burada. Junior Kids'in komandasının oyuncusu yoxsa 5-1 olacaqdı. Yaxşı qurtardı bu episod Baku 08 komandası üçün. İndi Qasım. Komanda yolaşını ötürür. Həsən topladı. Komanda yolaşını ötürür. Yenidən Həsən. Və ötürmədə səhv yol verirlər. Bu qazanmaq mümkün oldu. Uzaqdan zərbəyə oxşuyur bu. Yox. Aşırma zərbə. Qapı boş qalır. Və gol! Qasım Məmmədov. Qasım Məmmədov. Fərqi 4 topa yüksəldir. Ötürmə də ona ideal alınmışdı. Hadi. Hey, 4 top fərqlə öndədirlər hal-hazırda Junior Kids komandasının oyunçuları. Qasım Əhmədov az öncəki qolun müəllifi geriyə doğru oynayır Nicat Hacızadəyə. Uzaqdan zərbə və top qapıdan alır ki. Hacızadə indi topu oyuna daxil edəcək. Nizat indi topu qazanır. Penalti böyük ehtimal, yoxsa faul. Faul. Cərim Nizasından çöldə. Kövüd oynamışdı oyunçu. Cavid idi, səhv etmirəmsə bu. Cavid almağı. Nicat. Geriyə doğru oynuyor. Toğrul. Qurban. Əndi Əlirza topladı. Sıyrıla bilir rəqibindən. Ötürmə etsə təhlükə ola bilər. Və çöldə dəyib əlinə. İki dəfə çöldə dəyib əlinə. Hakim davam işarəsi verir. Avantaja buraxdı burada yəqin ki. Mayar bir halda avantaj sözü belə gedə bilməzdi burada. İki dəfə qapı xəttindən çöldə qalıb birinin əlinə dəymişdi. Toğrulun zərbəsi. Qapıdan aralı keçir. Və indi Abdullah meydanladı. Abdullah Abdullayev topladı. Türmədə. Səhvə yol vermişlər. Hər bir halda out junior kitsin. Abdullah Abdullayev. Qasım Əlirza. Nicat topu qazana bildi. İndi topladı. Azad. İndi Nicat. Zərbə indirmək istəyirdi. Alınmadı. İndi əksim şansı ola bilər. Ara türməsi əla alındı. İndi qapçılı özbəyüz qalsa təhlükə olacaqdı. Yox. Qurban vaxtında çıxmış indi Qasım uzaqdan. Top qapın üstündən keçdi. Çox. Yaxşı qoşulmuşdu hücuma Qasım Məmmədov, amma zərbəsi yaxşı alınmadı. Məsafə də bir xeyli uzaq idi. Bəlkə də bir az da irəliyə bilərdi. Komanda yollaşlarda boş zona açılmışlar, amma fərqli qərar verdi. Burada indi Junior Kids komandasının oyuncuları topladı. Qurban topu ilə geçirir. İrəli uzun bir ötürmə çatacaq, amma Nicat istiqamətində çatdı. Nicat topu meydanda saxlayacaq mı? Yox. Ona qarşı Abdullah Abdullayev birə bir oynuyordu və imkan vermədi.
Yani Vasil rəqibindən ötürmə ama ideal alınmadı indi. Nəhayət hakimin fiti belə də səs aldı. Bundan önceki epizodda da köbudun var idi fikrimcə. Ələr uzat topladı. Ötürmə edə biləcəyimi. Doxunuş var və out. Başla zərbə və qurban. Qulavlayevin zərbəsini dəf edə bildi iki cəhdə. Qasım Məmmədov. Sirıl rəqbindən. Müdafiəçilər. Nəhayət ondan topu qopara bildilər. Nicat Harcızadə top oyuna daxil edir. Əlirza. Qasım Məmmədov. Oturdu düz ona da heç kəs yox idi komanda yoldaşlarından. Abdullah Abdullayev. Turnada səhvi yol verir. İndi 3-1 yaxaladılar. Əksin şansı əla ola bilərdi. Burada əgər Nicat dəqiq ötürsə. Rıza. Qarşında 3 oyuncu birdən var. Qorxmadan o zonaya doğru. Hələ də irəliləyir topla. Sıyrıla biləcəkmi? Ən azından komandasına 6 qazandıra bildi. Rıza. Əmrahov. Abdullayev. Türməkdə səhvə yol verir. Out. Bakunun 18-in. Qurban. Və ani bir çaşqınlıq. Az qalsın baha başa gələcəkdi. Küncdən zərbə. Müdafiənin bu zonasında hələ heç səhv etmək olmaz. Birbaşa qapıya ünvanlanmışdı burada müdafiəçidən top meydançadan tərk edir. İndi Riyad Bakirov səhv etməmişsə toplanılan oyuncu yox. Yox, o deyildi. Out Junior Kids komandasının. Abdullayev. Elə onu işarə edir. Hakim davam işarəsi verir. Avantaja bıraxdı böyük ihtimal. Yəni Zəmrahov. Sivilmağa çalışır və hakimin qərarı yan xəttdən topu oyuna daxil etməli. Bakın 18. Nicat. Bunada səhvə yol verdilər. İndi nəticə nə olacaq burada? Qurban kritik bir qurtarış edir. Əlirza, Əlirza və yenə Qurban qaydan top var. Müdafiəçilər çətin edə olsa bir qədər uzaqlaşdıra bilər, çox yox. Və top da ona daxil olur. Bax, bu səhvlərdən mən söz açmışdım. Bu səhvlərin gec-tez cəzası olacaqdır. Hesab 6-1 olur. Rıza. Mövvana çatmadı. Nicat Hacızadə topuna daxil edəcək. Rıza Mirakov. Atilla Qələndəli. Hacızadə. Oy, oy, oy. Rəqibin çox gənc oyuncusunu bir hərəkətlə alada bildi, amma çox aktiv qoşulu boyuna 6 nömrəli oyuncusu Məmməd də səhv etmirəmsə. Atilla, Atilla və toxunuş var idi mi? Yox. Səhv etmirəmsə yoxdur. Qurban top oyuna daxil edəcək. Dəmdə
Kurban, şimdi topu oyuna daxil edir. Uzun bir ötürmə çatacaq mıyım ona? Cünur Kits yan xəttdən topu oyuna daxil edir. Atilla Qələndəli. Ötürür və indi zərbə alacaqmı? Yox. İkinci zərbə. Hüseyin İskəndərli idi az önceki epizodu. Yekunlaşdıra bilməyən oyunçu. Emil geri doğru oynuyor. Səhtar. Out Junior Kids komandası. Daha bir out dəfə digər istiqamətdə yenə Junior Kids. Qapçı. Top oyuna daxil edir. Həmdəm top oyuna daxil edir. Daha bir out. Emil topladı. Atilla top ələ keçirir. Uzaqdan yoxlayacaq bu ehtimal və top qapıdan aralı keçir. Meydanda qalır. Sıralı rəqiblərlə və həm də burada köpüdə oynamışdır rəqibinə qarşı hakim. Görmədi bu epizodu da. Qarşısına həmdən var indi oyunçunun. Keçə bildi ondan. Dokunuş var və Ağ Junior Kitsin. Uzaqdan yoxlayacaq və zərbə dəf edildi. Hakimin qərarı fal. Cobud oynamışdı burada 7 nömrəli oyunçu. Raul Yusufov idi səhv etməmsə az öncə Cobud oynayan oyunçu. Bu düzgün rahmet etmedi ve out Junior Kids komandası. Atilla. Atilla Qələndərli. Komandır başını ötürür. Daha bir out Junior Kids komandasının 5 top farklı hesabda üstünlüğünü devam ettirir. Sadiq Eyvazovla Namik İskəndərovun komandası burada hem de topu kazandı ve meydan çatsa belki de sürəti hesabına topa çatacaqdı. Təhlükəli epizod yarana bilərdi. Qələndərli topladı. Və yan xəttdən top oyuna daxil edəcək. Baxın 18 komandası. Raul topladı. Qarşılıq düşür o zonada da. Out Bakun 18-in. Daha bir out Bakun 08-in. Daha bir out Bakun 08 komandası. Həmdəm. İki oyuncu arasındadır. Bitildi. Və indi zərbə uğurlu alınmadı. Nicat topu oyuna daxil edir. Hacızadə. Zonada riskli hərəkətlər var. Bu da top itkisinə yenə səbəb olur. Ana.
Sorulabildi 3 oyuncu adəsindən Yusifov. Topu özündə saxlamağı da bacardı. Zərbə və gol! Rus sözü olaraq deyək ki, istorikiski gol, tarixi gol yəni. Tarixi gol idi, 4 oyuncu adəsindən sıyrıldı. Öncə 3 oyuncunu keçdikdən sonra Raul Yusifov topu az qalsın itirəcəkdi və dərhal səhvini düzəldərək topu qazanır və səhvdarın qorduğu qapıdan keçirir. 7-1 Junior Kids 7, Baku 0-8-1. Şimdi daha bir müdafiə zonasında səhv nə baş verir? Top qapıdan alır. Mandalın müdafiəsində olan boşluqlardan, səhvlərdən yaralana bilir maksimum şəkildə Junior Kids. Ama üzerinde müdafiədə bəzi səhvləri yol verirlər. Buna baxmayaraq nəticə dəyişməyib. Acizadə, Atilla. Topu qazana bildilər. Yoxsa qarşılıq düşmüşdü. Hakim davam işarəsi verir. Bəcərməz əvəz. Cərmə zərbəsinin yerini itirir indi. Junior Kids komandasının oyunçuları məsafə bir xeyli uzaqdı, amma pis deyil. Acı aşağıdan gitsə təhlükə ola bilərdi. Burada indi top Sadiqə çatacağımı? Yox. Zadə çətinliyə də olsa topu ələ keçirir. Toxunuş var və out Baku 0-8 komandası. Zadə riskə getmir, topu uzaqlaşdırır. Sadiq. Nicat, məsafə uzaqdır və toxunuş var. İkinci zərbə. Nicat topladı. Zərbə bıcağını artıq bağlamışdı onu müdafiəçilər, amma buna baxmayaraq top yenidən Nicatda qalır və top qapıdan rolu keçdi. Acizadə topu ona daxil edir. 4-də 1, hətta 5-ə 1 yaxalayıblar səhv etmirəmsə və indi ötürmə zərbə olacaq, amma Qasım gecikdirdi. Epizodu buna baxmayaraq gol olur, bəli. Top tora daxil oldu. Hesab 8-1 olur. Xəzər Məmmədov idi, Məmmədzadə idi səhv etmirəmsə qolun müəllifi. Artıq məsələni demək olar ki, böyük ölçüdə həll ediblər və burada tərs bir toxunuş var idi Cavitdən. Yenə Hacızadə. İnanılmaz oynadı. Çox çətin, çox ağır bir topu çıxartdı o epizodda. Daha bir üçün zərbəsi. Bakı 0-8 komandası üçün zərbəsini yerinə yetirir. Nicat. Qasım komandasına qazandırır. Qasım. Sırılır rəqibinə, mərkəzə doğru ötürmək isə təhlükə olar və az qalsın avtoqol olacaqdır burada da. Raul az qalsın topu öz qapısına yönəldəcəkdir. Burada Səhətdən yaxşı oynadı. Sayılır itirməli. Kimin qərarını gözləyirik? Out, bəli. Qasım, qaçı var zərbə edirmək isə də alınmadı. İkincidən zərbə. Baxımlı bir qola az qalsın imza atacaqdır Qasım Məmmədov. Bəxti gətirmədi bu episodda. Daha bir Qasım Məmmədovun zərbəsi qeydə qalır. Oyunun başa çatmasına az bir vaxt qalır və hesabda böyük hesabla üstünlüyün davam etdirir Junior Kids komandası. Çətin ki, geri dönüş etmək artıq bu dəqiqələrdən sonra mümkün olsun.
Əksinə hesabın daha da böyüməyi gözlənilir. Burada Qasımın ötürməsi və çatmadı ayağı Xəzərin. Məhməzadə az qalsın fərqi biraz da böyüdəcəkdir. Nicat. Yan xəttdən topu oyuna daxil edir Junior Kids komandasının oyunçuları. Qasım. Keçdi rəqibinlə. Qasım qapçıyla üzbəyüz qalır. Qasım ötürmə və yenə top onun arxasına düşdü. Və maç başa çatır. Junior Kids 8. Bakı 0-0-8 komandası isə 1. Böyük hesablı qələbə ilə playoff şanslarını qorudu Junior Kids komandası. Hər iki tərəfi gözəl oyuna görə təbrik edirik. Növbəti turda uğurlar arz edirik. Bu oyunu isə şərh etdim. Mən Tural İskəndər. Hələlik. Yanımızda 7 nömrəli oyunçu Riyad Bakerov var. Riyad bəy, təbrik edirik. Pozdravləyə vam vas səçin pobedam. Oşum ogromnu pobeda dla vas. Ya dumu, şto vy zhe vyshli next tur, tak mozhno isi skazat. Hissiyatınız necə idi bu oyunda? Çox rahat idim. Trudnosti byli v igre? Yox. Siz bu oyunu səhvləmirəmsə 1 ya 2 gol da vurdunuz? 1. 1. Gol sevincinizi də gördük, çox maraqlı idi. Hə. Məşqçilərinizdən razısınız? Bəli. Sizin razılığınız varsa deyin, onu da eşitmir. Heç nə. Bir daha təbrik edirik, pozdravləyə vas. İnşallah növbəti turda görüşənədir. Yalnızca Junior Kids'in dahi məşqçilərinə olan Sadiq Eyvazlı da onu həvəskar futbolda da, profesionaldan da belə demək tanıyırıq, yaxşı tanıyırıq. Sadiq bəy, təbrik edirik sizi gözəl qələbə münasibəti ilə. Təcrübəli bir məşqçiyə qarşı mübarizədən qalib ayrılırız. Namik İskəndərov da əsas baş məşqçi. Yəni ki, uşaqlar da sağ olsun, ona görə bugün oynadılar. Yəni demişdi ki, bugünkü oyun necə əhəmiyyətlidir, yəni ki, prinsip var idi yəni aramızda, yəni belə deyim də, rəqib komanda ilə. Ona görə uşaqlar tapşırmışdı ki, müəllimə görə udmaq lazımdır. Sağ olsunlar, udmadılar, darmadağına verdilər. Növbəti görüşdə kimdən qarşılaşacaqsınız? Yəni onlar da belə güclü, yoxsa hələ püşkətmə olmuyor? Fərqi yoxdur bizə. Fərqi yoxdur. O qədər izyalısınız. Bir daha təbrik edirik Sadiq bəy, uğurlarınız bol olsun.